tür xəbərlər paylaşdığımız üçün Erməni Şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Buzejinski dediyi kimi, Azərbaycan nəhəng neft və qaz yataqları olan mərkəzi Asiya şüşəsinin tıxacıdır. Ancaq bu ölkələr Rusiyanın müəyyən qədər də Çinin əsarətindədir. Azərbaycan nadir hal kimi Avropaya müstəqil yol təklif edir. Bunu açıqlamasında iqtisadi, siyasi analitik Turab Rzayev deyib. O bildirib ki, sülh məramlıları Qarabağda yerləşdirməklə mövqeyini gücləndirən Rusiya daha da çoxunu istəyir. Döv geopolitika dövrüdür. Hamı tələsir, amma resursları digərlərinə nisbətən daha çox tükənən, digərləri ilə arasındakı fərq daha da artan, çöküşdə olan daha çox tələsir. Bütün qlobal güclər beynəlxalq nəqliyyat logistika dəhlizlərinə, strateji xətlərə nəzarət etmək istəyir. Anglosakson blok həmişə olduğu kimi şərq-qərb boku üzrə yayılmaq, tam nəzarət və şimal-cənub istiqamətində Rusiyanın qarşısını kəsməyi qarşısına hədəf qoyub. Rusiya öz növbəsində şimal-cənub istiqamətində öz dəhlizini möhkəmlətmək, Suriyaya birbaşa quru yolu və dəmir yolu nəqliyyatı əldə etmək, eyni zamanda rəqibinin qərb-şərq oxu üzrə önünü kəsməyə çalışır.